İllər sonra başa düşdüm ki, bu yalan dünyada yaşamağın iki yolu var imiş. Biri beyinlə inkişafa doğru gedən yol imiş. Biri isə arxa deyib köləliyə, parçalanmaya, mənliyin, şəxsiyyətin, insanlığın, düşüncənin, şuurun parçalanmasına əsarət altında yaşanan və zehniyyətlərin darmadağın olunmasına istiqamətlənmiş bir yol. Hansı ki, bizə o yolu aşıladılar. Hansı ki, bizə onu məhz arxanla nəyəsə qadir ola bilərsən zehniyyətini aşıladılar. Və sən Azərbaycanlı bu həqiqəti anlamırsansa, sonda sənə bir sualım var. İllər sonra başa düşdüm ki, bu yalan dünyada yaşamağın iki yolu var imiş. Biri beyinlə, biri isə arxayla. Bizə təəssüf ki, beyinlə yaşamağı yox, arxan çatırsa yaşamağı öyrətdilər. Sənin döktün var. Ne? Dök! Beyin bilməklə deyil, edə bilməklə əlaqəli bir orqan. Bəli, bu həqiqətdir. Buna misal olaraq inkişaf eləmiş İngiltərə, Avropa ölkələri, Amerika Birləşmiş Ştatların inkişaf eləmiş qurbağayiyən, bütpərəst deyib adlandırdığımız Yapon, Çin, hətta bir Azərbaycanlının 1/3 boyda olan Cənubi Koreya və hətta geridə qalmış zənn elədiyimiz nüvə silahına malik Şimali Koreyanı misal göstərə bilərəm ki, hər biri məhz beynin edə bilməklə əlaqəli orqan olduğuna bir sübutdur. Главный орган у человека – это задница. Во всем принимает участие. O şirləri icarəyə götürə bilməzsən. O şirləri saxlamaq üçün adamda dörd lazımdır, dörd! Bəli, bu da bir həqiqətdir. Dünya öz beyni ilə inkişaf eləyib işıqlı gələcəyə doğru gedəndə Rusiya bizim belimizə qoydu ağ qızıl, qara qızıl planlarını və dedi ki, bəli, qlavni orqan u человека это задница və biz də bax eləcə beynimizi bir tərəfə qoyub arxamızla tarlada, orada, burada gecə gündüz çalışıb qızıl orden filan o bu alıb mükafat alıb Rusa kölə olduq. O bizə bəli yaşamağın beyinə yox, məhz zəhmətkeş arxaya bağlı olduğu psixologiyasını aşıladı. Nəticədə isə bu günləri bizim parçalanmış, paramparça olmuş bir əqidəmiz, bir Azərbaycanlı düşüncəmiz, zehniyyətimiz qaldı ortada. Bu da həqiqət. Bağışta muhtar müəllim dövlət. Yəni dövlət təminatı. Neçə illərdir sikdə işləyirsən, hələ bilmirsən ki, dövlədir. Bu lap acı bir həqiqətdir. Dövlət təminatı. Bu isə o deməkdir ki, bəli, bizim zəhmətlə, əziyyətlə, bax o arxamızla gecə gündüz o torpağın, yaş torpağın, daşın kəsəyin üstündə otura-otura pambığı yığırdıq, taxılı yığırdıq, nefti, onu bunu emal edib verirdi Ruslara. Nəticədə bizim arxamız əziyyət çəkirdi, başımızı işlətmirdi. Əsas orqan olaraq zadnitsa, u человека işləyirdi, Ruslara verirdi və Ruslar da öz malımızla taxıl, o bu, bizə bir order, bir medal, mükafat verirdi və sonra da üstümüzə qışqırırdı ki, dövlət təminatı, mal da bizim, taxıl da bizim, pambıq da bizim, neft də bizim, arxa da bizim, beyin də bizim. Amma ki, təminat yuxarıdan gəlirdi, beyindən, bəli. Biz elə arxanı əsas bilirdik, arxamız əziyyət çəkə-çəkə köləlik eləyirdik, beyin isə yiyirdi. Məsələnin məğzi bu idi. İndi sən bu həqiqətləri bilmirsənsə, sən hansı planetdən gəlmirsən Azərbaycanlı?